Herkese salam, ben Nermin, kanalıma hoş geldiniz. Bugün sizlerle çok dadlı, lezzetli, alınmalardan seçilmeyen, hatta daha dadlı olabilir dediğim bir biryaniken reseptini paylaşacağım. Hazırlanma kaydası da çok asandır ve erzaklar da her birimizin evimizde asanlıkla tapabileceğimiz erzaklarla hazırlayacağım. Yani erzaklardan istifade edirəm. Keçək hazırlanma kaydasına. Lazım olan ərzaqlar 200 ml süd, 100 ml duru yağ, 200 gram şəkər tozu, 1 stəkan un, stəkanın ölçüsü 200 ml-dir, 1 çay qaşığı soda, 2 yumurtanın sarısı, ağını üzər üçün istifadə edəcəm, 2 xörək qaşığı kakao, 6 stəkan yarım un, ilk 1 stəkan da nəzərə alınmaqla qabartma və vanil. Hazırlanmasına başlayıram artık ve ilk önce südü ocağın üzerinde kaynar vəziyyətə getiririm. Daha sonra xəmirini hazırlayacağım qabın içerisine şeker tozunu ve unu əlavə edib karıştırıram. Bir-birinə tam karıştırdıktan sonra kaynar vəziyyətdə olan südü üzerine əlavə edib ve karıştırıram. Tam karıştırdıktan sonra soymasını gözləyirəm ve soyduktan sonra diğer ərzaqları üzerine əlavə edəcəm. Artık tam soyduktan sonra üzerine yumurtanı, kakao, duru yağ, soda, qabartma ve vanilini əlavə edirəm. Bir-birinə tam karıştırıram. Daha sonra isə üzerine unu tökerek artık xəmirini yoğurmağa başlayacağım. Tam bir-birinə karıştı. Bundan sonrasını artık elimle xəmiri yoğurmağa başlayacağım. 5 stəkan, 5 stəkan yarım un əlavə edəcəm. Xəmirimi yoğurdum, artık tam olarak hazırdır. Xəmir bərk olar deyə qorxmayın, çünkü xəmir elə belə olur. Bunun ölçüsü budur. Xəmirimi artık gözlətmədən keçirəm yaymağa. Biryaniklərin qalın olmasını istəyirsinizsə, xəmirinizi daha az yayın. Mən də daha az yayacağım ki, biryaniklər qalın olsun. Stəkanın köməkliyi ilə kəsib kündələrə ayırıram. Kündələri soba listinə yığaraq sobaya verirəm və qalan xəmri yenidən toplayıb yayaraq kəsəcəm. Öncədən 180-190 dərəcə aralığında qızdırılmış sobada artıq bişməyə verirəm. Biryaniklərin artık hamısı bişdi, hazırdır. Belə göstərim sizə. Bişməsini yoxlamaq üçün isə üzərini çöknəndə deşərək də baxa bilərsiniz. Toplamda 10-12 dəqiqə aralığında tam bişərək hazır olur. Ən sonda isə biryanikin üzərinə çəkəcəyim yumurta ağını hazırlayıram. Sarısını biryanikin xəmirin içərisinə vurmuşdum. Ağını isə üzəri üçün saxlamışdım. 2 yumurtanın ağını və stəkanın ölçüsü 200 ml-dir. 1 stəkan yarım isə şəkər kirşanı qaba əlavə edirəm. Və mikserlə ağarıb bərkəyənə qədər qarışdırıram. İndi isə biryaniklərin üzərinə yumurta ağını çəkəcəm. Siz istəsəniz biryanikləri qabın içərisinə tökərək qaşıqla da qarışdırıb çəkə bilərsiniz. Mən əlimlə çəkəcəm. Onda hər yerinə daha yaxşı çəkilir. Belə göstərim sizə. Yumurta ağını da çəkdikdən sonra yağlı kağız sərilmiş soba listinə qoyacağım. Yağlı kağızın sərilməsi önəmlidir ki, alt hissəsindəki olan yumurta ağları soba listinə yapışıb qalmasın, üzərində qalsın. Birbaşa soba listinin içərisinə qoysanız üzərində qalmayacaq. Və artıq hazırdır. Soba listinə yerləşdirirəm. Soba listinə düzüldükdən sonra sobanın ağzı yarım açıq formada içərisinə qoyacağım və bir dəqiqə saxlayıb daha sonra sobadan çıxardacağım. Və artıq tam olaraq hazırdır. Belə göstərim sizə içini də. Bəyəndisə bəyən düyməsinə basma və kanala abunə olmağı unutmayın.